Salam değerli izləyicilər, bir tragikomik cinayət işini diqqətinizə çatdırıram. Molla arvadını öldürəndən sonra namaz qılıbmış. Bu ilin aprelində Xaçmazın Xaspolad Oba kəndində 45 yaşlı Yaqut Məmmədovanın həyat yoldaşı tərəfindən qətlə yetirilməsi ilə bağlı məhkəmə prosesi başa çatıb. Mərhumun həyat yoldaşı həmin kəndin mollası 1977-ci il təvəllüdlü Asəf Məmmədova hökm oxunub. Bildirilib ki, hadisə baş verən gün Asəfin qardaşı oğlunun əskər getməsi ilə əlaqədar məclis olub və həyat yoldaşı Yaqut həmin məclisdə iştirak edib. Oraya gedən Asəf xanımından məclisi tərk eləməsini tələb edib və onu evə aparıb. Yolda olarkən qadın ərini onun qohum məclislərində iştirak etməyə imkan verməməkdə günahlandırıb və aralarında mübahisə baş verib. Evə gəldikdən sonra mübahisə davam edib və Asəf arvadını yaylıqla boğaraq qətlə yetirib. O həyat yoldaşını öldürəndən sonra kənd məscidində gecə namazı qılıb və daha sonra isə polis şöbəsinə gedərək təslim olub. Məhkəmədə ifadə verən Asəf Məmmədov arvadını qətlə yetirdiyinə görə çox peşman olduğunu, daha əvvəl heç vaxt onu incitmədiyini, əvvəllər nevrozdan əziyyət çəkdiyini və əsəblərinə hakim ola bilmədiyi üçün belə bir əməl törətdiyini deyib. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Asəf Məmmədova 11 il 6 ay həbs cəzası verilib.